NATO'nun keçmiş başkatibi Andres Fokras Musse'nin bugünlerde Ermenistan'a baş tutmuş kaçarak səfərini Ermeni lobisinin siyasi şovusu hesab edenler var. Ama bu gelişin aslında ciddi alt məqsədleri olduğuna dair etiraflar da olunur. Onlardan birincisi Cənubi Qafqazda sülhə mane olmaqdır. Digər səbəblərə gəlincə, hərb meydanında 44 günə uduzan Ermənistan diplomatik masada da uduzmasını qəbul edə bilmir. Bu məğlubiyyətinə qarşılıq Azərbaycanın dünyada artan siyasi nüfuzuna zərbə vurmağa çalışır. İndi Avropa İttifaqında sıradan çıxarılan korrupsioner erməni dostları qrupunun üzvlərini yeniləmək üçün yeni yaradılması planlaşdırılan qrupda ermənilər təbii ki sabiq NATO rəsmisini də görmək istəyirlər. Yəqin elə bu məqsədlə onun Ermənistan səfərinə külli miqdarda vəsait xərcləməkdən çəkinməyiblər. Litva əsilli Amerikalı Sajudis Hərəkatının keçmiş müşaviri və Amerika Birləşmiş Ştatları Respublikaçılar Partiyasının Milli Komitəsinin keçmiş üzvü Saul Anuzis də Euronews saytına NATO'nun keçmiş baş katibi Rasmussen'in Ermənistana səfəri ilə bağlı açıqlama verib. O öz şərhində deyir, sitat. Ukraynadakı müharibə fonunda NATO'nun sülhü qorumaq üçün yaradılmış bir təşkilat olduğunu unutmaq olar. Bəs NATO'nun keçmiş baş katibi niyə bu alyansa daxil olmayan ölkəyə gedir? Onun Cənubi Qafqazda keçmiş Sovet Respublikası olan Ermənistanda nə işi var? NATO'nun keçmiş baş katibinin Ermənistan hökumətindən səfər haqqı alması nəyi ifadə edir? Üstəlik, Rasmussen səfəri barədə heç yerdə məlumat getməsini məqbul saymayıb. O, bunu etməli idi. Rusiyanın hərbi müttəfiqi ilə dırnaqarası işgüzar əlaqələri haqqında məlumat verməli idi. Salanuzis hesab edir ki, Rasmussenin səfərində məqsəd onun ermənilərin lobiçiləri sırasına qəbul edilməsi ilə bağlıdır. Əslində, sabiq NATO rəsmilərinin Ermənistan səfəri təxribat xarakteri daşıyır və bugünkü Avropa-Azərbaycan münasibətlərinə xələl gətirmək məqsədi güdür. Bu cür addımlardan, bu cür bəyanatlardan, bu cür təxribatlardan həm həmin şəxs çəkinməlidir, həm də Ermənistan tərəfi anlamalıdır ki, artıq bu yolla Azərbaycanın mövqeyində heç nəyi dəyişə bilməyəcək. Yəni biz sona qədər öz prinsipallığımızı qoruyacağıq. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Ümumiyyətlə status gündəlikdə olmayıb və heç zamanda olmayacaq. Məsələyə siyasi ritorika ilə yanaşılsa, Rasmussenin Azərbaycan və Ermənistan arasında gedən 44 günlük savaşdan xəbəri olmaya bilər. Ancaq siyasi ciddiyyətlə yanaşılanda, Rasmussenin 44 günlük müharibənin dünyada və regionda yaratdığı yeni reallıqlardan mütləq xəbəri var. Jaləmit Əlimov, Aydan Əliyeva, Nicat Qasımov, ASTV Xəbər.